İndi isə 12 martda düşən başqa bir suala baxaq. Düzbucaqlı polipitin tillərini verib 6, 7 və kökdə 13 varsa diaqonalını tapın. Çox bəsit bir sual. Hazır bir düstur var. Kök altında A kvadrat, B kvadrat, C kvadrat. Yəni kökün altında 36, 49 və 13 olacaq. Bu da kök altında 98, 98-dən də çıxacaq 7 kök altında 2 santimetr olmuş olacaq.